Salam dostlar, ən son məlumatı sizin nəzərinizə çatdırmaq istəyirəm. Şəhid Orxan Əskərovun cənazəsini və səfirliyin təxliyə olunan əməkdaşlarını gətirən təyyarə artıq Bakıya eniş edib. Təyyarə Bakı vaxtı ilə saat 22:00-da Heydər Əliyev adına beynəlxalq aeroporta enibdir. Azərbaycanın Xarici İşlər Naziri Xələf Xələfov isə jurnalistlərə açıqlamasında bildirib ki, Azərbaycanın İrandakı səfirliyi fəaliyyəti tamamilə dayandırıb. Xələf Xələfov həmçinin onda qeyd edib ki, Azərbaycanın Tehrandakı konsulluğu isə fəaliyyətini davam etdirəcəkdir. XİN başçısının müavini onu da qeyd edib ki, terror hadisəsi və onun ağır nəticələri ilə əlaqədar İran bir dövlət kimi məsuliyyət daşıyır. Eyni zamanda Xələf Xələfov bildirib ki, İranın terror aktının ailə zəminində olmasını iddia etməsi absurddur, kifayət qədər sübutlar var. Onu qeyd edək ki, yanvarın 27-sində Azərbaycanın İrandakı səfirliyinə hücum edilibdir. Terror aktı nəticəsində səfirliyin mühafizəsini təşkil edən baş leytenant Orxan Əskərov şəhid olub. Həmçinin səfirliyin mühafizəsini təşkil edən digər iki əməkdaş isə xəsarət alıb. Allah rəhmət eləsin.